Mən İskəndər Ələsgərov, Şəhid Ələkbərin, Ələsgərov Ələkbərin atası, yəni bu məhəllənin sakini, bu şirkət gəlib artıq ölçüb, biçib, yəni evə gəlmişdilər, söhbət elədik, müsbət nəticələr var yəni. Hələ ki, danışıqlar da gedir. Mənim bir şikayətim yoxdur. Köhnə evlərdir hamısı. Düzdür, köhnə də olsa bizə doğma evlərdir. Yəqin ki, onun yerinə yeni evlər, yeni mənzillər yəqin təqdim edəcəklər söküləndən sonra yəqin ki, yaxşı olar inşallah. Mənim heç bir yəni, şikayətim yoxdur. Yəni, sakinləri əgər şirkətə dəvət edirdilərsə, bizə gəldilər, oturduq, yəni söhbət elədik. Heç bir narazılığım yoxdur. Yürüşməzin səbəbi nədir? Yürüşməzin səbəbi, mən eşitdiyimə görə kimsə şikayət edib, şəkil çəkib, neysə eləyib. Yəni, bugün onu eşitdim, yalansa. Hətta neysə şahid barədə də yazıb orada. Mən də yoldaşım ona deyib ki, şahidin adından heç kim istifadə eləməsin. Yəni, necə istifadə ediblər? Yalan deyərəm, mən eşitməmişəm. Neysə yazıb ki, güya evdən çıxartırlar, neysə belə bir söhbət. Yəni, elə bir söhbət yoxdur. Bədəlzadə Nüşabə Ərişah qızı. Mən bizim hal-hazırda sökülən məhlənin sakiniyəm. Və mən razı olaraq alıb getmişəm. Mən təsadüfən gəldim ki, bir kişi qalıb kömək eləsin mənə. Şirkətin də sahibi hamıya hər formada kömək eləyir. Ki, mənim evdə əşyalarım var, indi imkansızam da təqaüdçü adamam. Onları köçürməyə də kömək eləsin. Onun üçün gəlmişdim. Gördüm belə, ha, köy falan, mən də yığışdım, bura gəldim. Və mən demək istəyirəm ki, həmin o qadın bizim dalamızda kirayədə yaşayıbdır. Mən onu şəxsən tanıyıram. Əvvəlcə buralarda yaşayır, dəqiqədə polisə şikayət falan. Hə, qonşularla narazılığı, bir oğlu da narkoman, türməyə düşübdür. O biri də nə bilim nə qayırır, özü də ki, hicab taxmağına baxmayaraq, həmişə dövlətçiliyə qarşı danışır. TikToka baxın da, başdan ayağa. Prezident, sən düzgün işləmirsən, əlin də belə-belə eləyir. Prezidentdən səndən narazıyam, mən Azərbaycan vətəndaşlığından çıxıram, mən müraciət edəcəm başqa səfirliklərə, mən Azərbaycanda yaşamaq istəmirəm. Allah and olsun, gedin açın, baxın. Və prezidentdən də narazıyam, Zeynal Nağdaliyev. Mən şəxsən o adamla niyə razıyam? Mən bu məhlənin kvartalini komiteti kimiyəm. Hamıdan gəlib, indi olan tanıyan tanıyır, tanımayan bəlkə yox, imzalar toplayırdım. Və bu neçə il getmişəm, gəzmişəm. Şəxsən Zeynal Nağdaliyevin qəbulunda olanda o adam ondan sonra başladı fəaliyyət və təşkil elədir və bu söküntü, tikinti gəldi. O ki, qaldı deyir, yazı yoxdur. Mən bayaq TikToka baxdım, yazı yoxdur, nədir? Bəli, obrusun Molibur şirkəti də əvvəlcə təzə bazarın üzvü özündə aşağıda yerləşirdi. Sonra qəşən bina tikəndən sonra oş. Mən getdim baş ofisə bir dəfə. Dedim, bəs niyə belə yazı zadı yoxdur, şəkillər yoxdur? Dedi ki, biz burada bu evləri söküb yerində qəşən bina tikiləcək və onun alt mərtəbəsi olacaq ofis qəşən. Bütün şəkillər də vurulacaq, adlar da vurulacaq, hər şey. Yəni, demək istəyirəm ki, mən şəxsən bu Vialon şirkətinin rəhbəriyindən, işçilərindən, fəhlələrindən, hamısından tam razıyam. Hətta mən görün ki, necə ürək edirəm, gəlim deyəm ki, xayiş edirəm, mən bəzi əşyalarım qalıb evdə, kömək edirəm mənə, köçürdüm. Belə valla, o qadın dalamızda yaşayırdı, çox antipatiya var idi hamının ona qarşı. Şəxsi taleyini danışmıram. Axırıncı şeylərimi də götürün. Havayı, fəhlələrin pulunu özü verəcəkdi, sürücünün pulunu özü verəcəkdi, sürücümüz də bu daha budur. Mən də sürücü olmağımı razıyam, sağ olsun. Hə, hamı razıdır. Yəni, ürə gelib gəlmişəm ki... Heç nələyə bilməyiblər. Hə, hamı, amma bu... Sağ olsunlar, bula gəlir, biz razıyıq. Üç dənə şirkət gəlib, heç nələyə bilməyib. İcra, biz heç buran sakini deyil, bizim ehliyyatında deyil. Biz şirkətdən çox razıyıq, bizi məcburi üstümüzə gəlmirlər, bizi hədələmirlər, bizi məcburi evdən çıxardmırlar. Yəni, hamısı razılaşma yolu iləndir. Bu, belə bir abırçılıq olmaz ki. O heç kimdir, o ki, Bakı sakini deyil. Atam yox, babam burada doğulub. Üzr istəyirəm, neçə dənə də şirkət gəlib, yalandan heç nələyə bilməyiblər, qaçıblar.
Bu şirkət sağ olsun başda olmağına Ramin müəllim sağ olsun. Üzü gülər, mehriban insandır. Həqiqətən şəxsən mən deyim. Gəlib, çox əziyyət çəkib. Deyir ki, birdən olmaz axı. Hissə isə bu da əziyyət çəkib. O da əmrini gözləyir. İnşallah bu yaxınlarda mən sürücü kimi mən də deyirəm bu yaxınlarda hamısı yaxşı və həll olunacaq. Burada tərcümə mərkəzim var. Həmin şirkətin yanında. Evim də buradadır. Yəni mən heç bir şirkətdən narazılığım yoxdur. Yəni bizə deməyiblər ki, sizə bunu vermirik, onu vermirik. İstədiyimizi verirlər, razı salırlar, göndərəcəklər. Sadəcə müvəqqəti bir çətinlikdi, bəli. Müvəqqəti çətinlikdi ki, bu da inşallah bu bir həftə, iki həftə içində bunlar həll olunacaq. Mən də şəxsən istədiyimi alıb gedib evimi alacağam. Bizim tərəfdə məktəb tikildiyi üçün, yəni mənə ev düşmür. Mənə də ki, evladlarım çox olduğu üçün heç burada ev versələr də mənə sərf eləmir. Ona görə nəqd pulumu alıb çıxıb gedib evimi alacağam. Gəlib əl işləyirlər. Nəno biz də gözləyirik, biz də tələsirik, bizim də uşaqlarımız var, biz də istəyirik ev eləyək, eşi eləyək. Gözləyirik də hamımız. Valla o şikayət o qıraqdan gələnlərin söhbətdir. Bu burada heç bir sakin var, hamısı sakində bir desin ki, səhv deyirsən. Burada heç bir şikayət yoxdur. Hamısı da fəaliyyətindədir, yaxşı da işləyirlər. Girirsən yanına, normal qəbul edirlər. Bunun adı mənə deyil, heç kim burada şikayətçi deyil. Heç kimi məcbur eləmirlər, hamıyla danışıq aparırlar. Elə bil ki, mən məsələn, elə bil öz ballarım bilirəm onu. Bax, hər də görəndə, inanın, o qədər sadə, gözəl insanlardır. Ona görə mən razılıq eləyirəm, şükür Allah. Heç bir şirkətin narazılığım yoxdur. Ramin mənə əsob razıyam çox. Çox mədəni, gözəl insandır. Həddindən artıq və elə adamlar təhdik olur ha. Təmiz, gözəl, keyfiyyətli bir insanlardır. Onun kollektivi də ona oxşuyur. Ali Qasımov, bu ərazidə sahirəsiyəm. Bu deyilən məlumatlar hamısı yanlışdır. Həmin şəxs, mətanət dediyimiz xanım, heç bu ərazidə yaşamır. Ümumiyyətlə, onun heç vaxt burada evi olmayıbdır. Sadəcə maqdeli eləyir, yəni özünüz araşdıra bilərsiniz. Sakinlərin dediyindən də məlumdur. Sadəcə orada biz zabor çəkmişik, sakinlər köçürmək üçün zabor alırıq ərazləri. Orada bir balaca mismar olub, bunun paltarı ilişib, nəzə ilişib. Gəlib dedim, mənim paltarım cırılıbdır, bunu almalısınız. Müxtəlif bəhanələrlə belə bir şey. Sonra neçə adam oradan keçib, neçə sakin uşağının başı dəyib ora, başı yaralanır. Yəni, özü şahidsiz maraqlanırsınız. Oradan gündə ən azından 200-300 adam keçir. Heç bir elə bir hal baş verməyibdi, heç bir sakinlə uğraq uşağının başı dəyər, nəsə yaralan elə bir şey olmuyubdu. Deyilən məlumatlar hamısı yanlışdır, sakinlər özləri də burada, yəni hamı da onu tanıyıq. Bizim məqsədimiz burada sakinlərə köhnə evləri söküb daha yeni mənzillərlə təmin eləməkdir. Gördüyünüz sol tərəfdə olan Ağaddaş Qurbanov, Cəlil Məmməd Quluzadə, Balabala Məcidov küçələrində, Əli Bəy Hüseynzadə, orada 4 mətəbəli məktəb layihəsi inşa olunacaq. Demək olar ki, sakinlərin 50-60%-nə razılaşmışıq. Orada həmin ərazidə yaşayan sakinləri yerin ərazilərində məktəb tikildiyinə görə biz onlara ev verə bilmirik. Onların müvəqqəti kirayələrlə əvəz elətdirir, razılaşdırılmış sakinləri pul verib yola salırıq, yeni mənzillərə təmin olurlar. Gördüyünüz bu hissədə Balabala Məcidov, Topçubaşov, Əblov küçələrində də hal-hazırda razılaşma işləri gedir. Sakinlərin demək olar ki, yarısı ilə razılıqlar əldə olunubdur, çoxlarının evləri alınıb, razılaşma əsasında pullar verilib, hal-hazırda yeni evlərinə təmin olunublar. Yerdə qalan mənzil istəyənlər də burada yeni tikili bina tikiləcək, orada onlar bina tikilib başa müddət çatana kimi onları kirayə pulu ilə biz əvəz eləyəcəyik, kirayə pulları ödənəcək. Kirayə pulu ilə da təmin edəcəyik. Bəli, bəli, mənzil tam təhvil verilənə kimi kirayə haqlar tam ödənilir. Bu qədər, hələ ki, heç bir narası yoxdur. O deyilən məlumatlar hamısı əsasızdır. Yəni, sakinlərdən də özünüzü eşitdiniz. Yəni, iki tərəfli qarşılıqlı razılaşmağa çalışırıq. Hər şey öz qaydasındadır. Cəfərov, Firudin Allahquloğlu. Ağadadaş Qurbanov, 20-nin sakiniyəm. Yəni, bu uzun müddət burada yaşayırıq. Birincisi, bura Bakı kimi bir şəhərin ortasında bu vəziyyətdə qala bilməz. Bu, yəni, dövlət səviyyəli bir merifiyyətdədir. Bu, həyata keçirilməlidir.
kaldı. Bunu hayata geçirmek için de mütləq şirket seçilmeliydim. Şirketi de seçiblər. Bunlar da Cəlib Allah vəkili hamımızla razılıqlar, söhbətlər aparıblar, ölçmələr aparıblar, müəyyən söhbətlər eləyib. İndi ardıcılıqla bu gedəcək. Yani bir adam deyil, iki adam deyil, hamı hərə bir şəkildə, hərə bir fikirdədir. Amma bizim indi xalqımızın da bir fikri var ki, deyir elə nə olsa versin, hər şeyi vermək olmaz. Hər şeyin bir ölçüsü var da. O ölçüsü də verə bilərlər. Yoxdur ki, şirkətdən elə bir sakinlərin heç birinin mən narazılığını işitməmişəm. Hamı razıdır. Onlar da şükür Allaha neçə dənə yeni dedikləri kimi şirkət gəldi, yalandan o başa vurdular, çıxdılar, yoxa çıxdılar, çıxdılar, getdilər. İndi bunlar şükür çəpərə alırlar, çəpərə almaq da demək ki, demək bunlar işləyəcəklər. Həsanov Rövşən Mehdioğlu. 2004-cü ildən buradan bir neçə evlər almışam. Elə biz uzun illərdir bu həsrətlə yaşayırdıq ki, yerində yeni binalar tikilsin, yenidən qurma olsun. Allaha şükür, Violon şirkəti də yəni xeyir duasını veribdir, 100-ə yaxın sakin köçürüb. Amma uzun illər idi ki, biz neçə şirkətlər gəlib gedirdi, yorucu, razılaşmırdılar. Amma Allaha şükür ki, yəni dəfələrlə biz sakinlər adından icra hakimiyyətində, icra başçısı sağ olsun, bu məsələni qaldırmışdıq ki, yəni elə evlər var ki, qəzalı vəziyyətdə elə evlər var ki, yəni vəziyyəti ildə 2 dəfə tol vurma, 2 dəfə remont eləmə. Ona görə də elə hamının arzusundan idi. Şükürlər olsun ki, Violon şirkəti də yəni xeyir duasını verib gəlib, əhali ilə razılaşıb. Hələ kompensasiya barədəsində danışmamışıq. Hələ ki, yəni oradan başlayıblar, hələ bizə gəlib tam çatmayıblar. Amma belə mən gedib danışmışam onları, mədəni insanlar, kompensasiya barədəsində. Görürsünüz, bağlamayıblar buranı. Demişəm ki, bağlamayın, havasız qalmayaq, bağlamayıblar. Yəni ki, məcburi heç kimin qapısını bağlamayıblar.